Salam əziz abituriyentlər, hər birinizi xoş gördük. Bu video izahda biz dinamika və statika bölmələrindən testlərə baxacağıq. Qeyd edim ki, test tapşırıqları Landau test toplusundandır. Vaxt itirmədən başlayaq. Bir nömrəli məsələ. Cismin yer dəyişməsinin proyeksiyasının zamandan asılılıq qrafiki verilmişdir. Hansı qrafik bu cismə təsir edən qüvvələrin əvəzləyicisinin proyeksiyasının zamandan asıllığına uyğundur? Deməli, burada biz baxırıq yer dəyişmənin zamandan asıllıq qrafikinə və görürük ki, ilk öncə burada, baxın, birinci hissədə bərabər yavaşayan hərəkətə uyğundur. İkinci hissə burada artıq yer dəyişmə sabitdir. Yəni bu hərəkətsiz haldır, sükunət halıdır. Üçüncü hissədə isə x oxunun əks istiqamətində bərabər y-ləşən hərəkətə uyğundur. Bəs indi biz burada yer dəyişmə zaman qrafiki verilirsə, qüvvə zaman qrafikinə necə keçə bilərik? İlk öncə bunu xatırladım ki, təcil zaman qrafiki ilə qüvvə zaman qrafiki eyni olacaq. Çünki hər ikisi, məsələn, qüvvəmiz biz bilirik ki, qüvvə bərabərdir m vurulsun a. Proyeksiya şəklində yazanda fx bərabərdir ma(x). Yəni, qüvvə təcillə düz mütənasib asılıdır. Başqa sözlə desək, qüvvə hansı istiqamətdədirsə, təcil də həmən istiqamətdə olmalıdır. Deməli, onda nə edirik biz? Burada çox qısa qayda ilə deyəcəm mən sizə. Bizə əgər yer dəyişmənin zamandan asıllıq qrafiki verilirsə, biz baxmalıyıq burada parabolanın qollarına. Baxın, məsələn, deyək ki, ilk birinci hissəyə baxırıq. Birinci hissə bu şəkildədir. Burada biz qrafiki parabolaya tamamlaya bilərik. Baxın, parabolaya tamamlasaq, baxın, bu formada olur. Və burada görürük ki, parabolanın qolları, baxın, aşağıya doğru yönəlib. Əgər parabolanın qolu aşağıdadırsa, təcil onda mənfi olmalıdır. Deməli, təcilin proyeksiyasının zamandan asıllığını çəksək, hərəkət bərabər təcillidir. Yəni, bərabər yavaşayandır, bunu bilirik, təcil sabitdir. Amma hardan sabit olacaq? Aşağıdan sabit olacaq. Yəni, t oxundan aşağıdan sabitdir. Yox, əgər qrafikimiz bizdə deyək ki, bax, belə yönəldi, bu şəkildə. Burada yenə bunu biz parabolaya tamamlaya bilərik. Baxın, parabolanın qolları artıq yuxarı oldu. Yuxarıdırsa, deməli, onda təcil yuxarıdan sabit olmalıdır. Yox, belə deyək, əgər qrafik sabitdirsə, bu dedik ki, yer dəyişmənin zamandan asıllığıdır. Bu o deməkdir ki, yer dəyişmə dəyişmir. Yəni, hərəkət yoxdur burada, sükunət vəziyyətidir. Bu zaman təcil hardan olmalıdır? Təcil sıfırın üzərində olmalıdır. Çünki təcil sıfırdır artıq burada. İndi qrafikimizə baxsaq biz, görürük ki, birinci hissədə, baxın, biz buranı parabolaya tamamlasaq, qrafikin qolları aşağıdır. Deməli, onda təcil də aşağıdan sabit olmalıdır və təcil aşağıdan sabitdirsə, onda qüvvə də aşağıdan sabit olmalıdır birinci hissədə. Məsələn, A-da ola bilməz, çünki qrafik birinci hissədə yuxarıdan sabit gedir, B-də də ola bilməz, C-də ola bilər, daha sonra Y-də ola bilər, D-də də ola bilməz. İndi gəlin hərəkətin ikinci hissəsinə baxaq. İkinci hissədə hərəkətsiz haldır, sükunət vəziyyətidir. Bu zaman qrafikimiz sıfırın üzərində olmalıdır. Yəni, baxın, sıfırın üzərində. Üçüncü vəziyyətə baxaq. Üçüncü vəziyyətdə görürük ki, baxın, parabolanın qolu aşağı yönəlib. Biz bunu parabolaya tamamlasaq, görürük ki, parabolanın qolları aşağıdır. Aşağıdırsa, deməli, təcil də aşağıdan sabit olmalıdır. Yəni, cavabımız Y variantına uyğun gəlir. 2 nömrəli məsələ. Sükunətdəki maddi nöqtəyə 4 qüvvə təsir edir. Əvəzləyici qüvvə hansı istiqamətdə yönəlir? Deməli, bir neçə dənə qüvvə varsa, biz bu qüvvələri proyeksiyalara ayıraraq əvəzləyici qüvvəni tapa bilərik. Onda nə edək? Koordinat başlanğıcını baxın, nöqtənin olduğu, maddi nöqtənin olduğu yer və yaxud da qüvvənin təsir göstərdiyi nöqtələri götürsək və burada biz koordinatlarımızı çəksək,
Deyək ki, bu y koordinatımız olsun. Bu da üfüqi vəziyyətdə x koordinatımız olsun. İndi hər bir qüvvənin həm x, həm də y oxları üzrə proyeksiyalarını yazaq. Deməli, birinci baxıram mən F1 qüvvəsinə. F1 qüvvəsi burada, baxın, burada verilib, bu qüvvədir. Və buradan görürəm ki, x oxu üzrə proyeksiyası 2 bölgüdür. 1 bura düşür, 2 də bura düşür, 2 bölgüdür. X oxu üzrə proyeksiyası 2 bölgüdür, amma y oxu üzrə proyeksiyası 0-dır. Niyə 0-dır? Çünki əgər vektor koordinat oxuna perpendikulyardırsa, burada vektorun proyeksiyası 0 olmalıdır. Onda deməli, x oxu üzrə proyeksiyası 2-dir, y oxu üzrə 0-dır. İkinci F1, F2 qüvvəsinə baxırıq. F2 qüvvəsi, baxın bu qüvvə, burada görürük ki, artıq x oxu üzrə proyeksiya 0-dır, çünki x oxuna perpendikulyardır. Y oxu üzrə proyeksiyası isə buranı biz başlanğıc koordinat qəbul eləmişik. 1, 2, 3-dür, amma 0-dan aşağı, yəni -3 yazacağıq proyeksiyaya. F3 qüvvəsinə baxırıq. F3 qüvvəsi görürük ki, baxın bu qüvvədir. Burada y oxu üzrə proyeksiya 2-dir. X oxu üzrə proyeksiyası isə -2-dir. Deməli, onu da yazmalıyıq biz bura. X oxu üzrə -2, y oxu üzrə -2. Dördüncü qüvvəyə baxaq. Dördüncü qüvvəmiz budur. X oxu üzrə proyeksiyası, baxın, 1 bölgüdür. Y oxu üzrə proyeksiyası da 1 bölgüdür. Deməli, hər ikisinə 1 yaza bilərik. İndi bu proyeksiyaları biz uyğun olaraq toplasaq, bizə əvəzləyici qüvvənin x və y oxları üzrə proyeksiyasını verəcək. Gəlin baxaq. 2, 0, -2, 1. Bunları toplayanda bizə verəcək 1. Sonra y proyeksiyalarına baxaq. 0, -3, 2, 1. Bu da bizə verəcək 0. Deməli, biz əvəzləyici qüvvənin x oxu üzrə proyeksiyasını 1 aldıq. Əvəzləyici qüvvənin y oxu üzrə proyeksiyası 0-dır. Bunu biz gətirib, baxın, bu koordinat sistemində göstərsək, yaşılla göstərəcəm mən bunu. Deməli, x oxu üzrə proyeksiya 1 olmalıdır. 1-i qeyd elədik. Burada 1-dir, amma y oxu üzrə proyeksiya 0-dır. Yəni, y oxuna perpendikulyar. Onda baxın, bu istiqamətdə olacaq bizim əvəzləyici qüvvəmiz. Deməli, bu da hansı qüvvə istiqamətindədir? Təbii ki, 1 qüvvəsi istiqamətindədir. Cavab burada olacaq bizdə A variantı. 3 nömrəli məsələ. Deməli, F1 bərabərdir 8 Newton, D1 bərabərdir 0.4, F3 bərabərdir 4 Newton, D3 bərabərdir 0.2, D2 bərabərdir 0.2 metr olarsa, sistemin tarazlıqda qalması üçün F2 qüvvəsi nəyə bərabər olmalıdır? D1, D2, D3 qüvvənin qollarıdır. Gəlin verilənləri ilk öncə burada qeyd eləyək. Deməli, baxırıq, birinci, F1 qüvvəsini verib bizə. F1 qüvvəsi 8 Newtona bərabərdir. Daha sonra D1-i də verib. D1 F1 qüvvəsinin qoludur. Qol nədir? Qüvvədən dayağa qədər olan ən qısa məsafə. Baxın, bu məsafəyə dayaq burada O nöqtəsindən qoyulub. Bu məsafəyə D1 desək, onu da bizə verib 0,4 metr. Daha sonra F3 burada 4 Newton verib. D3-ü də verib 0,2. D3 də F3 qüvvəsindən, baxın, dayağa qədər olan məsafə. D3 0,2 metr. F2 qüvvəsini soruşur bizdən, amma F2 qüvvəsinin qolunu da verib. D2-ni verib. Onda F2-dən O nöqtəsinə, yəni dayaq nöqtəsinə biz qolun göstərsək, D2 bərabərdir 0,2 olacaq. Və bu sistemin tarazlıqda qalması üçün biz momentlər qaydasından istifadə edərək F2 qüvvəsini tapacağıq.
Momentlər qaydası nədir? Cismi saat əqrəbi istiqamətində fırladan qüvvələrin momentləri cəmi, cismi saat əqrəbinin əksinə fırladan qüvvələrin momentləri cəminə bərabər olmalıdır. Gəlin bu qüvvələrin bu sistemi hansı istiqamətdə fırlatdığına baxaq. Məsələn, birinci götürək F1 qüvvəsini. F1 qüvvəsi dayaq nöqtəsi, baxın bu O nöqtəsidir. Bu çubuğa biz F1 qüvvəsi ilə təsir göstərsək, onda bilirik ki, bu qüvvə cismi saat əqrəbinin əksi istiqamətində fırladacaq. Yəni, bura bir plus deyək. F3 qüvvəsinə baxaq. F3 qüvvəsi isə bu cismi, yəni bu çubuğu saat əqrəb istiqamətində fırladacaq. Buna da bir mənfi deyək. F2-yə baxsaq, dayaq nöqtəsi baxın buradadır. İndi biz bunu, bu çubuğu bu istiqamətdə yuxarı dartırıqsa, bu çubuq hansı istiqamətdə fırlanacaq? Təbii ki, baxın, bu istiqamətdə, yəni saat əqrəbi istiqamətində fırladacaq. Buna da mənfi deyək. Burada saat əqrəbi istiqamətində olanları ixtiyari olaraq mənfi yazdıq. Saat əqrəbinin əksinə fırladanları isə müsbətlə işarə elədik ki, sonda momentlər qaydasını yazanda bizim üçün rahat olsun. İndi dedik ki, momentlər qaydası. Saat əqrəbi istiqamətində fırladan qüvvələrin momentləri cəmi, saat əqrəbinin əksinə fırladan qüvvələrin momentləri cəminə bərabər olmalıdır. Gəlin, onda momentləri yazaq. Məsələn, F1 qüvvəsinin momenti M1-dir və hansı istiqamətdə fırladır? Saat əqrəbinin əksi istiqamətində. Saat əqrəbi istiqamətində fırladanlar F2-dir, bir də F3-dür. Onda biz F2 ilə F3-ün momentləri cəmini bərabər eləməliyik M1-ə. Yəni, onda M2 üstə gələk M3 yazacağıq. Deməli, yazırıq onda. Moment nə idi? Moment qüvvə vurulsun, onun qoludur. Onda uyğun olaraq birinci qüvvənin momenti olacaq F1 D1 bərabərdir. İkinci qüvvənin momenti F2 D2 üstə gələk F3 D3. Verilənləri burada yerinə yazırıq. F1 8-dir. D1 0,4-dür. F2-ni bilmirik, axtarırıq. D2 amma bizə verilib 0,2. Üstə gələk F3 4-dür. D3 də 0,2-yə bərabərdir. Deməli, buradan yazırıq. Deməli, 3,2 bərabərdir. 0,2 F2 üstə gələk 0,8. 0,2 F2 bərabərdir. 3,2-dən 0,8-i çıxırıq 2,4. F2 də bərabər olur. 2,4-ü 0,2-yə böləndə 12 Newton. Cavab burada oldu bizdə C variantı. 4 nömrəli məsələ. Şəkildə göstərilmiş bir cins çubuğu hansı nöqtəsindən asdıqda o həmən vəziyyətdə dayanıqlı tarazlıqda olar. Ümumiyyətlə, baxın, bizə deyək ki, bir xətkeş götürmüşük və bu xətkeşin, baxın, tən orta nöqtəsi, bax, buradır. Bu bir cins bir xətkeşdir və bir cins xətkeşdə ağırlıq mərkəzi həndəsi mərkəzlər üstbəüst düşür. Yəni, tən ortaya düşür. O nöqtəsi deyək buna bir dənə. Və biz əgər bu çubuğu, bu xətkeşi, məsələn, O nöqtəsindən yuxarıda bir nöqtədə, məsələn, bir nöqtəsi deyək buna. Buradan assaq, divara bərkitsək və bu xətkeşi tarazlıq vəziyyətindən kənara doğru çıxartsaq, baxın bu vəziyyətdə, əlimizi çəksək, onda bu çubuq neyniyəcək? Əvvəlki vəziyyətinə doğru qayıtmağa çalışacaq və qayıdacaq. İndi aşağıdan əgər bərkitsəydik və bunu tarazlıq vəziyyətindən çıxartsaydıq, onda bu çubuq fırlanacaqdır. Yəni, əvvəlki vəziyyətinə qayıtmayacaqdır. Dayanıqlı tarazlıq da o tarazlıqdır ki, bir cismi əgər biz tarazlıq vəziyyətindən çıxardırıqsa, yenidən öz başına həmən vəziyyətə qayıtsın. İndi bizə verilən çubuğa baxsaq, baxın, bu çubuğun bölgülər arasındakı məsafələr eynidir. Yəni, bu çubuğun ağırlıq mərkəzi düşür tam mərkəzə, baxın, 3 nöqtəsinə. İndi mən bu çubuğu gətirib, məsələn, 4 nöqtəsindən assam, bərkitsəm divara, bu çubuğu tarazlıq vəziyyətindən azca kənara doğru çıxarsam, bu çubuq fırlanacaq və əvvəlki vəziyyətinə qayıtmayacaq.
Amma yuxarı nöqtələrdən, məsələn, ağırlıq mərkəzi 3 nöqtəsidir. Deyək ki, bir nöqtəsindən assam, bəli, bunu mən tarazlıq vəziyyətindən kənara doğru çıxartsam, azca meyl elətdirsəm, onda bu çubuq əvvəlki vəziyyətinə doğru qayıdacaq. 2 nöqtəsindən də assaq, bu çubuq əvvəlki vəziyyətinə yenə qayıdacaq. Deməli, dayanıqlı tarazlıq halı artıq burada ödənəcək. 1 və 2-də. Bizdən də onu soruşur, cavabımız D variantıdır. Əgər 3 nöqtəsindən assaq bu cismi, onda bu fərqsiz tarazlıqda olacaq. Yəni, biz bu çubuğu hansı istiqamətdə fırladırıqsa, həmən istiqamətdə də qalacaq. Məsələn, 4 və 5 nöqtələri artıq dayanıqsız hallardır. Keçdik 5 nömrəli məsələyə. Sürtünməsiz üfüqü müstəvidə qoyulmuş M, 2M və 3M kütləli 3 cisim uzanmayan və çəkisiz saplarla bir-birinə bağlanmışdır. M kütləli cisim F qüvvəsi ilə dartılır. Sapın T1 gərilmə qüvvəsi 20 Newton olarsa, T2 gərilmə qüvvəsini hesablayın. Şəklimizi yaxınlaşdıraq və T1 gərilmə qüvvəsini bizə verib 20 Newton və bizdən T2-ni soruşur. Bir-birinə bağlanmış cisimlərdə, əgər bizdən burada gərilmə qüvvələrini və yaxud da F qüvvəsini soruşursa, hər bir qüvvəni tapa bilərik burada. Ən sadə yol tənasüb üsulu ilə həll eləməkdir. Məsələn, T1 qüvvəsinə baxsaq, T1 gərilmə qüvvəsinə baxsaq, hansı cisimləri dartır T1? Baxın, özündən arxada baxın, bu cisimləri dartacaq. Yəni, 2 dənə cisim 2M və 3M kütləli cisimləri dartır. Deməli, T1 qüvvəsi 5M-i dartır. Bəs T2 qüvvəsi hansı cismi dartır? T2 qüvvəsi burada yalnız, baxın, 3M kütləli cismi dartır. Ona görə 3M yazırıq. Deməli, T1-imiz 20-dir. 20 neçə M-i dartdı? 5M dartdı. T2-ni bilmirik, T2-ni axtarırıq. Buna da 3M yaza bilərik. Tənasüblə T2 bərabər olacaq. 20 vurulsun 3M bölünsün 5M-ə. Buradan M-lər ixtisar gedəcək. 20-ni 5-ə böləndə 4, 4-ü 3-ə vururuq 12 Newton. Cavabımız burada olacaq 12 Newton. Yox, bizə burada F qüvvəsini istəsəydik, onda deyərdik ki, T1, yəni 20 Newton 5M-i dartır. F qüvvəsi isə, deməli, həm M-i, həm 2M-i, həm də 3M-i dartır. Yəni, hər üçünü dartır. Ona görə də burada da yaza bilərdik biz 6M. F-i buradan tapsaq, F olacaq onda 20 vurulsun 6M bölünsün 5M. M-lər ixtisar getdi. 5-dən 20 ixtisar getdi. Aşağıda bir, yuxarıda 4. 4-ü 6-ya vurduq. Elədi 24 Newton. Yəni, F-i soruşsaydı 24 Newton olacaqdı. Amma T2-ni soruşur bizdən. T2-ni tapdıq ki, 12 Newtondur. 6 nömrəli məsələ. Deməli, burada bizə nə deyir? Hansı ifadələr doğrudur? Verilmiş kütləli cismə təsir edən sabit F qüvvəsi. İndi baxaq. Məsələn, bir cisim götürək və bu sabit F qüvvəsi bizə deyir ki, birincidə nə deyir? Deyir, hərəkət istiqamətində yönəldikdə düz xətli bərabər yeniləşən. Deməli, əgər qüvvə hərəkətlə, yəni hərəkət dedikdə burada sürət nəzərdə tutulur, eyni istiqamətli olarsa, təbii ki, bu bərabər yeniləşən hərəkətdir. Bu bir qaydadır. Bunu biz bilirik artıq. Deməli, 1 doğrudur. Deyir, F qüvvəsi hərəkət istiqamətində yönəldikdə bərabər yavaşlayan. Xeyr, dedik ki, hərəkət istiqamətindədirsə, bərabər yeniləşən olur. Bu səhv cavabdır. 3-də deyir, F qüvvəsi hərəkət istiqamətinin əksinə yönəldikdə bərabər yeniləşən. Əgər F qüvvəsi hərəkətin əksinə yönəlirsə, bu bərabər yavaşlayan hərəkətdir. Onda, baxın, 4-də deyir ki, F qüvvəsi hərəkət istiqamətinin əksinə yönəldikdə bərabər yavaşlayan. 4 düzdür. 3 isə səhv oldu. 5-də deyir ki, F qüvvəsi hərəkət istiqamətinin əksinə yönəldikdə düz xətli bərabər sürətli. Xeyr, dedik ki, əksinə yönəldikdə bərabər yavaşlayan olur. 6-da deyir,
F qüvvəsi hərəkət istiqamətinə perpendikulyar yönəldikdə çevrə üzrə bərabər sürətlə hərəkət edir. Bu doğru cavabdır. Biz çevrə üzrə bərabər sürətli hərəkətdə dedik ki, baxın, belə deyək ki, bir cisimimiz var və saat əqrəb istiqamətində hərəkət edir. Çevrə üzrə bərabər sürətli hərəkətdə, məsələn, bir A nöqtəsi götürsək, A nöqtəsində xətti sürət çevrəyə toxunan istiqamətdə yönəlir. Mərkəzə qaçma təcili isə adından da göründüyü kimi mərkəzə doğru yönəlir. Təcil əgər mərkəzə doğrudursa, qüvvə də mərkəzə doğru olacaq. Deməli, onda biz deyə bilərik ki, bərabər sürətli hərəkətdə sürət və qüvvə və yaxud da təcil bir-birinə perpendikulyardır. Və yaxud da belə deyək, bir cismimiz var. Bu cismə hərəkət istiqaməti, baxın, bu istiqamətdir. Amma buna aşağıya doğru bir F qüvvəsi təsir göstərir. Sanki cisim, baxın, düz getmək istəyir. Amma aşağıya doğru onu dartan hər hansı bir qüvvə var. Ona görə də o, hərəkət istiqamətini bax belə dəyişəcək və çevrə üzrə bərabər sürətli hərəkət icra edəcək. Deməli, burada doğru cavabımız olacaq 1, 4, 6. 7 nömrəli məsələyə baxaq. Uyğunluğu müəyyən edin. Kütləsi 10 kiloqram olan cismə 0-2 saniyə arasında, 2-4 saniyə arasında, 4-6 saniyə arasında, deməli, hansı ifadələr doğru olacaq? Qrafik görürük ki, sürətin zamandan asıllıq qrafiki verilmişdir və 0-2 saniyə arasında cisim bərabər sürətlə hərəkət edir. Yəni, sürətini dəyişməyib, sürət sabitdir. Sürət sabitdirsə, onda bərabər sürətli hərəkətdə V konstant olanda biz bilirik ki, təcil 0-a bərabər olur. Çünki təcil vahid zamanda sürət dəyişməsidir. Sürət dəyişmirsə, təcil 0-a bərabərdir. Təcil 0-dırsa, onda əvəzləyici qüvvə də 0-dır. Yəni, burada cismə artıq heç bir qüvvə təsir göstərmir. Əvəzləyici qüvvəmiz 0-dır. Qüvvə təsir göstərə bilər, amma əvəzləyici qüvvəmiz, yəni burada 0-a bərabər olmalıdır. Onda biz 0-2 saniyə arasında, baxın, variantlarımız arasına baxsaq, əvəzləyici qüvvə 0-a bərabərdir deyir. Bəli, bu doğrudur, C. Doğru variantdır. Keçirik hərəkətin ikinci hissəsi, yəni 2 və 4 saniyə arası. Baxın, bu aralıqdır. Burada biz görürük ki, sürət artıb 4-dən 12-yə gəlib. Deməli, yeniləşən hərəkətdir. Və biz yeniləşən hərəkət o zaman olur ki, dedik bayaq, qüvvə hərəkət istiqamətində olsun. Qüvvə əgər hərəkət istiqamətində olarsa, bu yeniləşən hərəkətdir. Bəs biz burada təcili tapsaq, 2-4 saniyə arasında təcil sürət dəyişməsidir. Yəni, V çıxılsın, V0 bölünsün, T. Sürət dəyişməsi burada görürük ki, biz 12-dən 4-ü çıxırıq 8. Neçə saniyə zaman keçib? 2 saniyə. Onda təcilimiz olur 4 metr bölünsün saniyə kvadrat. Və qüvvəni tapsaq biz buradan F bərabərdir, M vurulsun A-dır. M-i bizə verib 10 kiloqram. Təcil 4-dür. 4 metr bölünsün saniyə kvadratdır. Onda deməli qüvvəmiz olur bizdə burada 40 newton. Gəlin, variantlara baxaq. Deyir, hərəkət istiqamətində yönəlmiş 40 newton qüvvə təsir edir. Bəli, hərəkət istiqamətindədir. Niyə? Çünki yeniləşən hərəkətdir və qüvvənin də qiyməti 40 newtona bərabərdir. Deməli, 2-4 saniyə arasına A variantı uyğun gəlir. Daha sonra təcili də biz tapdıq buradan. D-dən görürük ki, deyir, cismin təcilinin modulu 4 metr böl saniyə kvadrat olmuşdur. Bu da doğru cavabdır. Üçüncü hissəyə baxsaq, üçüncü hissədə görürük ki, sürət get-gedə azalır, yəni qrafikimiz T-yə yaxınlaşır və bu hərəkət bərabər yavaşlayan hərəkətdir. Bərabər yavaşlayan hərəkətdə artıq sürət və qüvvə bir-birinə əks yönəlməlidir. Yəni, burada artıq qüvvə hərəkətin əks istiqamətində yönələcək. Təcilimiz nəyə bərabərdir? Təcil burada bərabər olacaq. Sürət dəyişməsi bölünsün zaman. Sürətin dəyişməsi
görürük ki, nə qədərdir? 12-dən 0-a gəlib, yəni 12-dir. Zamanda, keçən zaman müddəti 2 da 4-6 saniyə arasında, yəni 2 saniyədir. Deməli, təcilimiz 6 metr bölünsün saniyə kvadratıdır. Yəni, bura Y variantı uyğundur. İndi qüvvəni tapsaq, qüvvə bərabərdir MA-dır. M 10-dur. A-nı 6 tapdıq. Deməli, 60 Newton olacaq cavabımız. Hərəkət istiqamətinin əksinə, niyə? Çünki yavaşlayan hərəkətdir bu hərəkət. 60 Newton qüvvə təsir edir. Doğru cavabdır. 1 oldu C, 2 oldu A, D, 3-ə də B, Y uyğun gəldi. Növbəti situasiya tipli tapşırığımıza baxaq. Deməli, burada deyilir ki, bir cins taxtadan hazırlanmış, qolları bərabər olan lingin bir qolunda bir vedrə moruq, digər qolunda isə tarazlıq yaranana qədər şəkər tozu doldurulmuş eyni vedrə var. Bölgə arasındakı məsafə bərabərdir. Şəkərin və moruğun çəkiləri bərabərdir. Məsələn, biz burada moruğun çəkisinə P moruq desək, şəkərin çəkisinə P şəkər desək, onda momentlər qaydasını yazsaq, dedik ki, qüvvədən dayağa qədər olan məsafə bizə qolu verir və görürük ki, bunun qolu 2-dir, 2 bölgüdür. Daha sonra qüvvədən dayağa qədər olan məsafə yenə burada da 2 bölgüdür. Momentlər qaydasına görə biz deyə bilərik ki, məsələn, moruğun çəkisi vurulsun 2 bərabərdir, şəkərin çəkisi vurulsun 2. 2-lər buradan ixtisar gedəcək. Deməli, moruğun çəkisi və şəkərin çəkisi burada bir-birinə bərabərdir ki, bu sistem tarazlıqdadır. Cavabımızı da əsaslandırdıq. 9-da deyir, əgər tarazlıq şəkər tozu olan vedrəni M nöqtəsindən asdıqda yaranardısa, moruq və şəkərin çəkiləri arasında hansı mülahizəni söyləmək olardı? Deməli, biz burada nə edəcəyik indi? Şəkər tozu olan vedrəni M nöqtəsindən asacağıq. Məsələn, gəlin buradan, baxın, biz belə eləyək, bunu silək buradan. Həmən vedrəni gətirək, asaq M nöqtəsindən. Baxın, təsəvvür eləyək ki, bu yoxdur burada. Bu yoxdur burada. Vedrəni asmışıq, tutaq ki, burada. İndi yenə moruğun çəkisini aşağıya doğru P moruq, şəkərin çəkisini aşağıya doğru P şəkər göstərək. Və tarazlıq yarandı yenə. Burada deyir ki, tarazlıq yaranarsa. Onda momentlər qaydasını yazsaq, yenə moruğun, bax, burada moruğa təsir edən qüvvə, ağırlıq qüvvəsi və yaxud da moruğun çəkisinin qolu 2-dir. Amma artıq şəkər tozuna təsir edən qüvvənin qolu isə 1-dir. Momentlər qaydasına görə indi moruğun çəkisi vurulsun 2 bərabərdir. Şəkərin çəkisi vurulsun 1 olur. Buradan da P şəkər bərabər olur 2P moruğa. Və moruq və şəkərin çəkiləri haqqında hansı mülahizəni söyləmək olar? Deməli, onda şəkərin çəkisi moruğun çəkisindən 2 dəfə böyük olardı. Bunu deyə bilərdik biz. Onda deyir ki, birinci və ikinci halda lingin hazırlandığı taxtanın çəkisinin ölçməyə təsiri necədir? Deməli, burada taxtanın çəkisinin heç bir təsiri yoxdur. Niyə? Çünki dayaq nöqtəsi, baxın, hardandır? Tam mərkəzdəndir. Bu bir cins çubuq olduğundan bunun çəkisi həmişə tam mərkəzdən göstərilir, MG. Və dayağı gətirib buradan qoyduğu üçün artıq bu çəkini, yəni bu çubuğun, bu taxtanın çəkisinin artıq momentini sıfırlayır bu dayaq. Ona görə də bu dayağın çəkisinin istər birinci halda, yəni N nöqtəsindən asılanda olsun, istər M nöqtəsindən asılanda olsun, heç bir halda bunun belə deyək,
ölçməyə heç bir təsiri olmayacaq. Belə əziz şagirdlər, artıq dinamika və statika suallarından ibarət olan ümumiləşdirici tapşırıqlar bölməsini də, testlərini də bitirdik. Növbəti məsələlərdə görüşənədək sağ olun, sağlıqla qalın.